Floor seats for the Knicks. Couple models blowing kiss. They don't even wanna pick. Wanna lick up, wanna dick. I done made a couple hits. Going hammer with a pick. God handed me the gift. Not the slammer for a brick. Rollie ain't got a tick. I attract a lot of dicks. Getting caught up in the mix. Hollywood, same chicks. Didn't know that I be doing this. Went to school for paying pics. Now I paint the bigger pic. Salam əziz dostlar. Bu günləri bizim mövzumuz Audi Q7-dir. Bizim yaxın dostumuz bizə yaxınlaşıb və çox böyük həvəskarıdır tuningin və hətta şəhərdə ən birinci tuning yığılmış avtomobillərdən biri idi. Audi Q7-di. Təzə də olmasa, amma qeyri analoqı təyib bərabəri olmayan bir avtomobil yığıldı. Rəsmən Audi səhifəsi, rəsmən Audi Club tüm dünyada bu avtomobili qeyd etdi ki, belə bir ikinci avtomobil dünyada yoxdur. Bu bir işdir, birlik işdir, hamımızın tanıdığımız, eşitdiyimiz, amma bəlkə görmədiyimiz Çerep Usta buradadır. Çerep Usta Azərbaycanda ilk tuningi başlayan və ilk tuningi yaradan ustalardan biridir. Və sırf profesional, qeyri-profesionallardan söhbət gedmir. Sırf profesional ustadır, hansı ki öz əli ilə, öz bacarığı ilə, öz fantaziyadan istədiyi bir formanı verə bilir avtomobilə. Gəlin, biraz danışaq bu avtomobildən, bu avtomobilin tarixindən. Necə hər şey başlayıb, necə hər şey olub. Emil də buradadır, 2008-ci ilin avtomobilidir. Terminləri və bəzi detalları biz bildirməli, rus dilində daha rahatlı çərəfə danışmağı və bizə də həmçinin. Və bəzi detalları biz rusça danışacaq. Yəni, сегодня мы рассказываем вам историю этого автомобиля. История автомобиля, которого нету такого второго, в смысле, на нашей планете. Реально, автомобиль очень невероятный, несмотря на свой год, несмотря на свою... Он не молодой, но настолько агрессивный, настолько сильный духом автомобиль получился, что реально все буквально от него без ума. Тюнинг, как я знаю, до этого несколько, да, мастеров, эта машина побывала у 5, 6, 7 мастеров, и каждый что-то на нее приделал. Она не была настолько красивой, потому что, да, вы начали с дверей, да, как я понял? Да, мы начали с дверей, потому что двери были ужасные, некрасивые. После этого уже увидели, что перед уже не подходит к этим подножкам. Мы решили собрать перед. Перейти вперед, да, правильно. Собрали, когда перед, пришлось что-то добавлять для крыла. Видишь? Крыло сделали. Это закон, это, видишь, потому что, ребята, тюнинг – это болезнь. Когда ты заболел этой болезнью, ты инфицирован, ты хочешь, ты не можешь остановиться. Ты начинаешь с подножек, с дверей, переходишь на крыло, переходишь на бампер, и без остановки так идет дальше, ребят. Это просто реально болезнь, которой заболел наш друг Эмиль еще в 2008 году. И он сказал, что я соберу такой автомобиль. У него большой круг, большие друзья, мы больше 15 лет знаем друг друга, и он сказал, что мой автомобиль будет отличаться от всех, ребят. И Череп ему помог, также Азарт, Тюник и наша вся команда вместе собрались и решили создать что-то невероятное, оригинальное, чтобы вы видели. Я думаю, вы увидите полностью видео этого автомобиля. Да. Дополнительно, да, кстати, пандем и расширение арок. Этого автомобиля просто мы решили хотя бы, чтобы летом пусть человек покатается на машине, но скоро прибудут новые диски 24 или 23 размера, там будут проставки, шайбы. И автомобиль увеличится, я думаю, где-то на минимум 2-3 сантиметра с каждой стороны будет увеличение. В этом автомобиле, я думаю, ничего лишнего нету. Как вы видите, фул. Капот тоже. Новый, да. Капот, передний бампер, облицовка. Все это человек сделал сам, да. Облицовка от новой модели, да. Это RS8. RS8. Да, одна. Вы представьте себе, что да, все это сделано вручную. Руками азербайджанского мастера. Это не немец, это не итальянец, это никто. Поэтому учтите, ребята, достар. Herkes Азербайджаны pisləməsin. Азербайджан ustaları, Азербайджан işçiləri, uşaqları. Bizdə də bu insanlar var. Bizdə də bu bacarıqlı insanlar var. Və made in Azərbaycan sözünü tezliklə, yəni biz yayıcı. Bu karantin qoymadı bizə. Biz sərgiyə çıxaq, hansısa bir proyektlər eləyək. İnşallah bu karantin bitsin. Yenə də made in Azərbaycan sözünü Azart şəxsən təsdiqləyəcək dünya rinkində, bazarında hamısı. Çerip də buna bizə kömək eləyəcək. Çünki öz işində nömrə 1-dir. Bizim komandamız böyüdür. Və inşallah gələcəkdə böyük bir yeni layihələr, böyük bir proyektlər olacaq. Siz təki bizi izləyin, bizlə olun və hər zaman, yəni baxın, bu bir insan yaradıb, bu bir insan əl işidir. Avtomobildə hətta motor hissəsi 357 at gücündən keçib 520-yə. Motor tamamilə yığılıb. Коробка, прошивка, снега, дальше.
Tezliklə biz keçirik salon interyerə. Hələ ki xırda bir detallarla başlamışıq. Avtomobildə bizim firminli remenləri ustanovka eləmişik. Sağ olsun dostlar. Aslana buradan salamlar. Və tezliklə yeni bir salon, yeni bir simada qırmızı dəri ilə və karbon aksesuarlarla. Avtomobildə gördüyünüz kimi heç bir artıq məncə şey yoxdur. Tuninga və adına layiq bir avtomobildir. Full LED faralardır, egzoz sistem avtomobildə yığılıb, quluş sil sistemi siz görə bilərsiniz. Bu spoilerlər sırf sıfırdan əllə yığılma bir detallardır. Yəni bu insan Azart Tuning, Cherry, baxmayaraq ki, yığıb bütün dünyada, Azərbaycanda ən güclü ustaları və bir yerə şəkilə baxıb, öz dizayn, biz çəkirik, dizayn yaradırıq və bu insan əli ilə istədiyi formaya gətirir. Və nəzərə alarıq ki, bu hansısa bir pena deyim sizə, ağır material, bu belə bir şey deyil. Bu da oradan da yüngül, sabalar iraq-iraq zədələndi, cızıldı, nəsə oldu. Bunu hər zaman biz bərpa elə bilirik. Это без проблем, yəni, абсолютно любая деталь восстанавливается. Kim deyir ki, ay tuning qadağandır, ay tuning maşını problem yaradır, tuning hansısa bir uyğunluq deyil avtomobilə. Yəni, fikirləşin ki, dünyada tuning çox popülardır. Azərbaycanda tuningi pisliyirlər bəzi bilməyən insanlar. Elə bilirlər ki, bu hansısa bir ziyandır maşına, ya da sabah deyidi, bu düzəlmir. Heç də belə şey deyil. Necə öz avtomobilin buferi deyil, sabah düzəlir. Həmçində bu, heç bir problemsiz. Gördüyünüz kimi, bu sənəd əsəridir. Bu avtomobil yığılıb, böyük bir əziyyətlə, neçə aylarla bütün bir komanda işləyib bu avtomobilin üstündə. Vinil şıqdan tutmuş, malera qədər, armatur şıqdan tutmuş, yəni hər bir şey tünik ustasından hər kəs əziyyət çəkib və məncə alqışa layiqdir. Biz bir söz deməliyik ki, bizim sənətkarlar, Azərbaycanda var bu uşaqlar və həmişə var olsunlar, bir-birimizə podyaşıqa verək, insanlar gəlsinlər, qorxmasınlar, desinlər ki, doğrudan da mən istəyirəm belə bir şey yığmağa, təkliflər gəlsin, biz deyəcəyik, çox uyğun qiymətə, biz işləmirik fantastik qiymətə, nə bilmək, Brabus kimi, Mainstream kimi, elə bir abvestlər paketlər var ki, 50.000 eurodan başlayır, bizdə belə şey deyil. Ən minimum price-dan və gözəl keyfiyyətli iş yadda saxlayın. İstəyirsinizsə, Cherib, Azart, biz sizi gözləyirik. Düzdür? Uğurla. В автомобиле тюнингованная тормозная система от Audi R8. Вы можете обратить внимание, учитывая то, что этот мотор был усилен на более чем 200 лошадей. Вы учтите, что автомобиль должен останавливаться тоже мотору уйгун. Как есть. Поэтому здесь шестипоршневой суппорт, как вы видите, тормозной. Здесь тормозные диски полностью. Окраска дисков произошла индивидуально с Audi Sport надписями и со всеми слоганами. Так что мен дейм доордан да алгыша лайк биришти. Похлопаем просто и скажем, что команда, которая работала над этим автомобилем, молодцы. Они дали вторую жизнь этому автомобилю. Они подарили реально просто вторую душу, вторую жизнь. И реально молодцы, ребят, молодцы. Давайте познакомимся с хозяином этого автомобиля. Это Эмиль, наш близкий друг. Сколько лет мы дружим и никогда не видели ни одного какого-то греха, или чтобы он сказал, почему, ребята, долго, почему так, почему сяк. Это человек с терпением ждал 5-6 месяцев, когда его автомобиль полностью выйдет, но это того стоило. Автомобиль вышел, стал невероятным, нету аналогов его в мире, и все это тоже с его идеей, с его мозгами, с его силой и с руками черепа, и с нашими руками, ребят. Автомобильде гейриады бир подсветка, ишиглама системы вар ки, хансы ки телефоннан идаря эле билерсен. Хэмчинин iOS-дан, Android-дан истедивиз кнопкая басып, автомобилин ренги дейшилир. Gördüğümüz kimi, avtomobil tamamilə alt podsvetkası dəyişir və bu yenə də ilk biz eləmişik Azərbaycanda. Yəni, avtomobildə çox qeyri-adi bir şeylər var. Yəni, biz danışsaq, fikirlər çünki saatlarla danışmaq olar. İstəyirik göstərək sizə bu avtomobilin egzoz sistemini. Fotda Emin. Soyuq motora hal-hazırda. Dəli bir şey, dəli bir avtomobil. Grizli. Grizli, Hoffel'in grizlisi. Həmin onun səsi. Sırf burada insanlar var. Bay Çelik,
Azart, çox bir atelyerlər bu üstündə əziyyət çəkib. Avtomobildə hər bir şeydən nəsə maraqlı bir şey yaratmışıq. Emin, xeyirli olsun, çox gözəl avtomobildir. Həmşə xeyir işlərə sürəsən, şaxsıqlarda görüm təki bu maşını. Bu maşın çox bir insanın gəlin maşını olub. Çox bir adam istəyib, yəni bu gözəl, ürək açıq bir insandır və həmçinin dostumuzdur, qardaşımızdır. Dərkistor, ibadət, niboysiz, gəlin, həmşə gözləyirik sizi. Azar Tuning-də, Çeripində kontaktları var, biz dostluq edirik, biz bir yerdəyik. İnşallah gələcəkdə yeni bir layihələr, yeni bir proyektlər sizi gözləyirik. Sağ olun.